Şəhriyar kəndinin bələdiyyəsi yer yurd qalmadı, hamısını dağıtdı. Prezidentin heç bir qərarlarına, heç bir necə deyərlər, yatlarına məhəl qoymurlar. Mümkün deyil bunlarla yaşamaq. Katibin də qəbulunda olmuşuq, zamının da qəbulunda olmuşuq, bələdiyyənin də qəbulunda olmuşuq. Nə bir qarış respektiv torpağı qalıb, nə bir qarış mal örüşü torpağı qalıb. Hamısını bələdiyyənin öz ehtiyat fonduna qədər satıblar. Bütün əmlaklar satıldı. Qardaş, bir qarış torpaq biz ala bilmirik. Bu torpaqlar elə insanlara satılıb, hərəsinə 40 ilə 50 illik müqavilə əsasında veriblər yalandan. Ancaq onlar heç özlərdə istifadə eləmir. Qeyri Sabirabad sakinlərinə onlar götürürlər, bələdiyyədən satırlar başqa bir qeyri bir rayonun sakinlərinə. Onlar istifadə edir. Şəhriyyə cəmaatı istifadə edə bilmir. Sabirabad rayonu Şəhriyar kəndinin sakinləri bu dəfə yararlana bilmədikləri bələdiyyə tərəfindən qanunsuz olaraq satılan öz kəndlərinin torpaqları barədə şikayətlənirlər. Son bir ayda kanalımıza Sabirabad rayonu icra hakimiyyəti əsas da Şəhriyar kənd bələdiyyəsinin əməlləri barədə vətəndaşlar xeyli şikayətlər ünvanlayıblar. Problemləri, dərdləri bitib tükənməyən vətəndaşlarımızın növbəti şikayətini sizə təqdim edirik. Bugün bura bizim yığışmağımız, məqsədimiz dövlət başçımızdan kömək istəməyimiz. Yəni, bələdiyyənin öz başınalığı, rüşvət xorluğu, əkin sahələrin satılması, mal örüşlərin satılması, ev yurd yerlərin satılması. Onun üçün dövlət başçımızdan kömək istəyirik. Bizim bir dəyəqə şikayətimizə heç bir qurum baxmır. Onun üçün dövlət başçımızdan kömək istəyirik. Mən Sabirabad rayonu Şəhriyar kənd sakini Fərəzov Fətir. Bu kənddə olub, bu kənddə böyümüşəm, hərbi xidmətə də buradan çağırmışam. 2 il yarım Naxçıvan Muxtar Respublikasında hərbi xidməti Fəxri Fərmandan başa vermişəm. Məhsuliyyətim torpaqlandı, dolanışıq torpaqlandı. 98-ci ildə bizə torpaq verilib, 58 sot torpağım var. Hal-hazırda 4 baş ailəyəm. Neçə dəfə də bələdiyyəyə müraciət eləmişəm, bu yaxınlarda bələdiyyənin yanında olmuşam. Mənə deyir ki, torpaq verilib arendadadır, alı 30 il gözlə. Mənim 44 yaşım var, 30 ildə mən gözləyim, 74 il yəni mən yaşayacam ki, o torpaqdan nə vaxtsa da mən gedib istifadə edəcəm. Xahiş edirəm, cənab prezidentimizdən bizə kömək eləsin bu bələdiyyə torpağından, bizə də 1 hektar, 2 hektar. Bu dəqiqə fax belədir ki, əsgəri gedməyən ailələr var ki, hamısının 2 hektar, 3 hektar, 4 hektar, yaxşı kəndin içində mağazası, ondan sonra yaxşı Mercedes-i, minmə, bizim ancaq heç nəyimiz yoxdur. Xahiş edirəm, bizə kömək edəcəksiniz. Sabirabad rayon Şəhriyar kəndi sakini Əmənov Rafət Ağaverdioğlu. Mən bugün də dövlət başçımızdan, bugünkü bu çəkilişi işıqlandırmaqda dövlət başçımızdan xahişim budur ki, nə qədər ki Sabirabad rayonunda hansı icra başçısı gəlməyinə asılı olmayaraq, Sabirabad rayonu strukturu, Sabirabad rayonu icra hakimiyyəti köhnə məmurların təsiri altından çıxmayıb, Sabirabad rayonunun Şəhriyar kəndində bələdiyyə öz başçılığı, o başqa məmuru öz başınalığı baş alıb gedir. Yəni, bundan sonra da sadə vətəndaşlar tapdanılıb, hüquqları pozulacaq. Nə qədər ki, köhnə məmurların təsir altından çıxmayıb. Hasan yaxınlaşırsan bələdiyyə ev yeri torpaqların, nə bilim, örüş mal otlanacaq torpaqların hamısını qeyri-qanun olaraq başqa-başqa şəxslərə satıb, 90 illik, nə bilim, 40 illik müqavilə ilə. 40 il müqavilə bunu qutaracaq, biz istifadə edəcəyik. Biz bu torpaqdan yəni belə çıxır ki, sadə vətəndaşlar istifadə edə bilməyəcək. Bütün yerləri satıb qutarandan sonra keçiblər indi kollektor kanallara satmağa. Şəhid ailələrin, kanalların, nə bilim, başqa-başqa şeyləri. Hasan da yaxınlaşırsan, elə problemi bildirirsən, hə, yaxşı olacaq, amma heç bir yaxşı söhbəti yoxdur. Sabirabad rayon Şəhriyar kənd sakini Məlikov Əsəd Mikayloğlu, şəhid qardaşı. Bu qardaşım da Füzuli döyüşçüsüdür. İki oğlum hərbidə, hal-hazırda, vaxtından artıq xidmətdədir. Qardaş, bu Şəhriyar kəndinin bələdiyyəsi yer yurd qalmadı, hamısını dağıtdı. Prezidentin heç bir qərarlarına, heç bir, necə deyərlər, yatlarına məhəl qoymurlar. Mümkün deyil bunlarla yaşamaq. Katibin də qəbulunda olmuşuq.
zamının da qəbulunda olmuşuq, bələdiyyənin də qəbulunda olmuşuq. Nə bir qarış respektiv torpağı qalıb, nə bir qarış mal örüşü torpağı qalıb. Hamısını bələdiyyənin öz ehtiyat fonduna qədər satıblar, bütün əmlakçılar satıldı. Qardaş, bir qarış torpağı biz ala bilmirik. Bu torpaqlar elə insanlara satılıb, hərəsinə 40 ilə 50 illik müqavilə əsasında veriblər yalandan. Ancaq onlar heç özlərdə istifadə eləmir. Qeyri Sabirabad sakinlərinə onlar götürürlər, bələdiyyədən satırlar başqa bir qeyri bir rayonun sakinlərinə. Onlar istifadə edir, şəhəriyyət cəmaatı istifadə edə bilmir. Prezidenti burada sayan yoxdur, qardaş. Buna bir əncam çəkilsin. Buradan müraciət edirəm Ədliyyə Nazirliyinə, buradan müraciət edirəm Əmlak Komitəsinə. Qardaş, gəlin yoxlayın. Öz də xahiş edirəm sizdən bizi Sabirabadın belə deyək də yoxlaması yadına həbal olunmasın. Kim gəlirsə yuxarıdan gəlsin, bunu araşdırsın. Sabirabad yola verir hamını. Torpaq qalmadı satdılar, qardaş. Bir qarış torpaq qalmadı. Hamısını satıblar, soyublar. Qardaş, altdan altdan iş görürlər, hərədən nə alırlar, nə eləyirlər, özləri bilir, Allahları bilir. Şəhriyar bələdiyyəsinə ümumiyyətlə dur deyən olmuyor. Bu, səhv eləmirəmsə, dördüncü bələdiyyədir ki, gəlir. Hələ indiyə qədər bu Şəhriyar bələdiyyəsinə dur deyən olmuyor. Kimə müraciət eləyə bilmirik. Pandemiya ilə qədər milləti biz çox istəmədik bura yığaq. Çox adamlar istəyir ki, prezidentə müraciət eləsin. Başqa bir variantımız yoxdur. Biz kömək ancaq dövlət başçımızdan, prezidentdən istəyirik. Deyəcəyimiz bu qədər, xahiş edirik yenə də. Bakıdan yoxlama gəlsin, bu bələdiyyəni, belə şəhriyarı ağıllı başlı yoxlasınlar. Görək bu torpaqlar hanı, görək bu əmlakçılar hanı. Yığdıqları pulu hara xərcləyiblər, ona da izahat versinlər. Bizim, valla, başqa bir çıxış yolumuz yoxdur. Axırıncı variantımız dövlət prezidentinədir, ümidimiz dövlətin prezidentinədir. Xahiş edirik, bunlar hamısı araşdırılsın. Mən deyərdim ki, Şəhriyar kiçik bir Ermənistan yaradırlar burada, qardaş. Milləti dövlətin üstünə əyaqladmaq istəyirlər. 5-10 dənə aşağı məmurlar satıb talayır, millət az qalıb. Millət bir tikə çörəyə möhtacdır. Kətçinin dolanışığı torpaqdandır. Üç qardaşa şəhid ailəsi olaraq valideynlərimiz içində olmaqla belə cəmi 3 hektar 56 sot veriblər. 98-ci ildə qardaş 10 baş kirpədə. Amma oğlanlar var ki, oturub 50 hektar 40 hektar torpağın üstündə. Qardaş, buna bir durdu, yəni olacaq ya olmayacaq. Biz işimizi bilək. Çox etibar Mikail oğlu. Mən prezidentimizdən çox-çox xahiş edirəm ki, bu Azərbaycan Respublikasına ətər deyərlər. Sabirabad rayonu Şəhriyar kəndi ərazisi bu Azərbaycan Respublikasının ərazi bütövlüyünə aiddir, aiddir. Belə şey olmaz axı. Biz hara müraciət edirik, elə burada ört basır edirlər, çıxı getdi o ilə. Xahiş edirəm ki, yuxarıdan nəzarətçi göndərsin, bu işlər hamısı araşdırsın kötü günlə. Bu qədər.